İsrailin baş naziri Benjamin Netanyahu ölkə vətəndaşlarına müraciətində bildirib ki, Həmas hərəkatının və İslam cihadının tərəfdarları öz hərəkətlərinə görə yüksək bədəl ödəyəcəklər. Biz təhlükəsizlik qüvvələrinin nümayəndələrinin iştirakı ilə vəziyyətin qiymətləndirilməsi ilə bağlı müşavirə keçirdik. Qərara gəldik ki, Həmas və İslam cihadı İsrailə qarşı öz hərəkətlərinə görə yüksək bədəl ödəyəcəklər. Mən bugün sizə deyirəm, onlar bunu öz həyatları ilə ödəyəcəklər. Biz mənfur düşmənə qarşı birik, Netanyahu deyib. Qeyd edək ki, Həmasın silahlı qanadı İzzədin Al-Qassavim briqadaları İsrailin Tel-Əviv şəhərinə və onun ətrafına tərəf 130 raket buraxdığını elan edib. The Times of Israel qəzeti isə bildirib ki, Həmas silahlılarının İsrailin Tel-Əviv şəhərinə raket atəşinə tutması nəticəsində bir nəfər həlak olub, azı 8 nəfər xəsarət alıb. Atəş zamanı bir avtobus yanıb. Eyni zamanda Tel-Əviv yaxınlığında Rishon LeZion şəhərinə raket zərbəsi nəticəsində bir qadının həlak olması barədə məlumat yayılıb. Qeyd edək ki, İsrailə 600-dən çox raket atılıb.